Əl-Cəzirə telekanalı Azərbaycanla bağlı silsilə reportajlarını davam etdirir. Növbəti reportajlarda Respublikamızın cənub bölgəsinin folklorundan və çay ənənəsindən bəhs olunur. Reportajlardan birində Lənkəranda fəaliyyət göstərən nənələr folklor kollektivi haqqında məlumat verilir. Jurnalist 100 illərdən bəri nəsildən nəsilə ötürülən nəğmələrin bu kollektiv tərəfindən məharətlə ifa edilməsindən söhbət açır. Ansamblin üzvü Gülbəzə Kərimova Əl-Cəzirə telekanalının müxbirinə müsahibəsində deyir. Əsrlərdən bəri oxunan bu nəğmələrlə biz yaşadığımız gündəlik həyatımızı, arzularımızı tərənnüm edirik. Reportajda qeyd edilir ki, nənələr irsən aldıqları folklor rəqslərini və mədəniyyətlərini nəvələrinə öyrətməyə çalışırlar. Biz uşaqlarımıza Talış xalqı ilə yanaşı başqa xalqların da folklorunu öyrədirik. Bununla da ölkəmizin mədəniyyətini zəngin və rəngarəng irsinin sintezini çatdırmağa çalışırıq deyə ansamblin digər üzvü Qızbəs Əhədova qeyd edir. Reportajda bildirilir ki, azərbaycanlılar folklor rəqslərini gündəlik həyatlarının müxtəsər sənət əsərləri hesab edirlər. Bu rəqslər ölkədə yaşayan müxtəlif xalqların nəsildən nəslə keçmiş və əsrlərdən gələn davranışlarını əks etdirir. Əl-Cəzirə telekanalının Respublikamızın cənub bölgəsindən hazırladığı daha bir reportaj çayçılığa həsr edilib. Reportajda bildirilir ki, çay azərbaycanlıların həyat tərzidir, həm də ictimai əlaqə vasitəsi hesab olunur. Çay hətta diplomatik görüşlərin tərkib hissəsidir. Qeyd edilir ki, cənub bölgəsində Lənkəran sakinləri çayı 100 illərdən başlayaraq müxtəlif meyvələrdən hazırlanan mürəbbələrlə içirlər. Müəllif vurğulayır ki, çay süfrəsi insanları bir yerə toplayır. Müxtəlif mərasimlər, o cümlədən elçilik zamanı da çaydan istifadə olunur. Çay həm də iqtisadi baxımdan cənub bölgəsi üçün mühüm əhəmiyyət malikdir. Yüzlərlə sakin çayın becərilməsi ilə məşğul olur. Reportajda Azərbaycan çayının kimyəvi tərkiblərdən uzaq olduğu diqqətə çatdırılır. Xəyalə Məmmədova, Hümbət Məmmədov, Azərtac.